Bismillahirrahmanirrahim. Mübarək Ramazan ayının fəzilətli günlərində Hz. Əli əleyhissalamdan bir hədis buyurulur və bu hədis barəsində oxuyaq və bir neçə kəlmə inşallah danışaq. Hədis buyurur ki, Savmul qalbi xayrun min siyamil lisan və siyamil lisani xayrun min siyamil batın. Hədis buyurur ki, qəlbin orucu dildən üstün, dilin orucu isə mədənin orucundan daha fəzilətlidir. Biz bu hədisə baxdığımız zaman görürük ki, həqiqətən də oruç tutanların mərtəbələri var, dərəcələri var. Yəni, hər kəs ki, oruç tutur, biz o oruç tutanın hərəsinin özünün mərtəbəsinin olmasını müşahidə edirik bu hədisdən. Məsələn, bir dəstə insan var, onlar yalnız yeməkdən və içməkdən çəkinirlər və bu oruç tutmağın ən minimum həddidir, aşağı dərəcəsidir, aşağı şərtidir. Bir dəstə insan var ki, onlar həm yeməkdən, içməkdən çəkinirlər, həm də dillərini qoruyurlar. Yersiz sözlərdən, qeybətlərdən, yalandan, günahdan qoruyurlar. Bu oruc Hz. Əmirin sözü ilə desək, insanın qarnının, mədəsinin orucundan daha fəzilətlidir. Çünki bu dilini də o günahlardan qoruya bilir. Və bir dəstə də var, bir şərt də var ki, bu şərt bəzi insanlarda özünü göstərir. Bu da qəlbin orucudur. Və bu qəlbin orucu isə insanın qəlbini o pis fikirlərdən, kin-küdurətdən, həsəddən, nifaqdan nədir? Qorumasıdır. Onu təmizləməsidir ki, insan bunların vasitəsilə əgər qəlbində olsa Allahdan uzaq düşəcək. Lakin bunları qəlbindən təmizləsə, bu orucun ən yüksək dərəcəsidir. İnsan bunu ilə Allaha daha da yaxınlıq məqamı əldə edə bilər. Çünki qəlb niyyətin mərkəzidir. Qəlb bütün əməllərin əsasını təşkil edən o niyyətin məskənidir. Onun üçün də əməllərimizi, niyyətlərimizi hamısını saflaşdıraq və həqiqi oruç tutanlardan olaq.